Əgər təzyiq yüksəkdirsə, nəfəs aldıqda qarnı yavaşca önə doğru şişirdir, nəfəsi verdikdə qarnı içəriyə doğru çəkir. Və yenə təkrar deyirəm, təzyiqi yüksəkdirsə, 3 dəqiqə ərzində, 5 dəqiqə ərzində bunu yerinə yetirsə rahat, uzanıqlı şəkildə də eləyə bilər, oturaq şəkildə də eləyə bilər. Sadəcə onurğa sütununu düz şəkildə tutmaq lazımdır. Yəni əgər tuta bilmirsə, uzanıqlı şəkildə divanda uzansın, əlini qoysun burnuna, sağ burun dəliyini tutsun, soldan dərindən nəfəs al, dərindən nəfəsi ver. 3 dəqiqədən sonra 3-5 dəqiqə ərzində eləyə bilər. Üstündən 1-2 dəqiqə keçsin, təzyiqi yoxlayın. Yəni bu hər gün praktikamızda işlədiyimiz bir şeydir. Yəni ola bilməz ki, kimsə bunu eləsin, burada ya təzyiq düşməsin və yaxud da ki, bir başqa formada alınsın. Ola bilməz. Düzgün şəkildə yerinə yetirirlərsə, mütləq şəkildə təzyiq düşməlidir.